Bir nəfər deyir, gəldim evə acam. Yemək də ən yaxşı istədiyim yeməklərdən biri. Elə oturmuşdum yeməyə, bir balaca qızım yaxınlaşdı, dedi, ata olar o mən yiyeyim. Çox rahat şəkildə verdim onu da bu yiyeyim. Heç əsəbləşmədim, heç qəzəblənmədim. Hətta öpdüm deyib balamı. Öpdüm, bağrıma sıxdım, bala götüreyim. Birdən bir deyə düşündüm, bu necə oldu axı, mən acam. Yeməyə ehtiyacım var, yemək sevdiyim yemək. Necə oldu, mən heç bir duyğum değişmədi. Əksinə, hətta balamı öpdüm mən. Deyim, mənə düşündürdü. Bir düşündürdü. Duyğularımdan getdim təfəkkürə. Deyim, başa düşdüm ki, balamı o qədər çox istəyirəm o qızımı ki. O acılığım mənə bir şey deyə bilmədi, istəndirmədi, qəzəbləndirmədi. Olur ya, görsən bəzi vaxt ən yeməyin yaxşı vaxtında oturmuşsan dostlarla, hələ yemək istəyən vaxt birdən zəng gəlir, istəsən söndürəsən, baxırsan, görsən, el adamdır, gəlib buna cavab verirsən, dilxor olursan ha. Bəs burada niyə dilxor olmadın? Bu düşündürməli də məni. Var duyğuların təftişidir.